Saxta WhatsApp tətbiqləri vasitəsilə şəxsi məlumatlar oğurlanır. Xüsusi Əlaqə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin Kompüter insidentlərinə qarşı mübarizə mərkəzi kibertəhlükə barədə vətəndaşlara xəbərdarlıq edib. Bildirilir ki, Pink WhatsApp, WhatsApp Plus kimi tətbiqlər orijinaldan fərqlənmək və cəlbediciliyi üçün bir sıra əlavə funksionallıqlar təklif etməklə insanların marağına səbəb olur və ilə bununla da istifadəçilərin şəxsi məlumatları oğurlanır. Mərkəz növbəti dəfə vətəndaşları diqqətli olmağa çağırır.